İmran Məlim, xoş gəldik. Tamam, xoş gördük, sən şüks gələsin. Xeyirli olsun. Çox sağ olun. Necəsiniz, nə var, nə yox? Yaxşı bu günləri. Durumumuza görə Qarabağı da aldıq artıq. Ona maşallah. Görə daha intensiv biznesə qayıdırıq. Sahibkarların əsl işləmə vaxtıdır. Çalışırıq ki, bunlara maksimum dəstək göstərək. Çox gözəl. Bizə göstərə bilərsiniz innovativ biznesinizi. Gəlin, gəlin göstərək. Dünyada olan bir trenddir. Aha. Bunu Azərbaycanda biz tətbiq eləmək istədik. Və trend onu deyir ki, co-working, yəni birlikdə çalışma məkanlarının insanlara təqdim olunması. Burada bir növ iki dənə konsepsiya var da. Həm insanlar paylaşmağı sevirlər, bəli. Həm də burada bir növ topdan alıb, biznes nöqteyi nəzərindən ucuz satma məntiqində. Yəni, nədir bu? Bu, insanların bir araya toplanıb, community, yəni bir icma effektinin yaradılması üçündür və xüsusilə texnologiya sahəsinə fokuslanırıq. Deməli, burada müxtəlif masalarımız var və bu masalar fərdi masalardır, şəxsi masalardır. Çox gözəl. Yəni, fərdlər bu masaları icarəyə götürə bilirlər, çalışa bilirlər. Komanda yerlərimiz var orada, 4 nəfərlik komanda. Yəni, mən düz başa düşürəm, kimsə, hansısa bir sahibkar ruhlu bir adam. Bəli. Gəlir, bəli, sizin şirkətə, bunu bir masanı icarəyə götürür, ona aylıq pul ödəyir və işləyir. Bəli, normalda çünki bir ofis götürmək bahalı ola bilər, amma sizə sadəcə bir masa və çalışma imkanı. Bütün servislərini daxil edirik. Başlanğıc üçün, kiçik sahibkarlar üçün, freelancerlar üçün ideal bir seçimdir. Siz bu biznesi pandemiya dövründə start vermişsiniz. Bəli. Əslində, uzaqdan baxanda son dərəcə riskli, amma son dərəcədə idealı bir biznesə girişmişsiniz. Çünki pandemiya dövrü hamı investisiyanı saxlamaq istəyir, ancaq siz bütün gücünüzdə investisiya qoymuşsunuz və bəli, sizə deyim ki, kifayət qədər ciddi bir investisiya var. Herhalde. Necədir? Çox qorxmursunuz? Əslində qorxuludur. Deyir ki, biznes adamı qorxmasa nəsə yanlış bir şey eləyir. Qorxu hər zaman var, amma ümidlərimiz daha çoxdur. Siz bura buyurun. Gəlin bura baxaq. Bizim belə segment zonalarımız var. Hər biri bir şəhərin adı ilə. Deyəlim ki, bu Amerikada olan San Francisco. San Francisco. Bəli, məsələn, ekosistemin startup. Silikon Valley'in vətənidir və s. Bəli, və hər bir mərtəbəmiz bir qitəyə aid eləmişik. Çox və startup innovasiya ekosisteminin ən böyük şəhərlərinin adlarını qoyuruq bu zonalar. Məsələn, bura bir segment zona deyirik bura. Aha. Segment zonanın qaydası nədir? Düz birini səsli danışırıq, amma normalda bura səsli danışma olmaz. Okay. Bura sakitlik garantiyası var. Məsəl üçün qapıda qeyd olunur ki, xəbərdarlıq. Burada səsli danışmaq olmaz. Aha. Yəni bura yer seçən insanlar sakit oturub öz işi ilə fokuslanmaq üçün. Burada telefon olmaz. Telefon olmaz. Burada ümumiyyətlə sakitlik üçündür. Yəni buranın bir dəyəri əslində budur. Pəncərə yanlarımızın daha böyük sahələri var. Yəni ona görə də xüsusi təkliflərimiz onlardır. Mən düz başa düşürəm da qiymətlər, bəli, sizin bizə göstərdiyiniz üstünlüklərə görə dəyişir. Bəli. Diferensial qiymət qoyma var. Bəli. 200 manatdan başlayaraq yuxarı gedən qiymətlərimiz çox var. Onda belə çıxır ki, digər zonalarınız da var. Bəli, digər zonalarımız da var. Əsas qaynar yer burdadır. Hı-hı. Əsas hadisələrin olduğu yer budur. Əsas orta yer budur. Belə deyək, şəhərin meydanı buradır. Hər mərtəbənin meydanı buradır. Hı-hı. Burada deməli istirahət yeridir. Boş vaxtlarını burada keçirə bilirlər. Söhbət eləmək, dostları ilə zaman keçirmək üçün ideal bir yerdir. Bir növ xəyalda olan ofisi yaratmısınız. Bəli. Və icarəyə verirsiniz. Bəli. Baxın, bu cubicle-dır. Bu cubicle 2 nəfərlik bir yeni yaranmış komandanın, bir startup düşünək, yeni bir şirkətin başlanğıc nöqtəsidir. Yəni düşünün ki, Google kimi böyük, iki şərik gəlir. Bəli, belə yerdən başlayırlar. Belə yerdən başlayır. Zaten Amerikada məsələn plug and play deyilən bir akselerator var. Bir çox startuplar oradan çıxıb, məhz belə yerlərdən çıxıblar. Kiməkli, buyurun kofeyə. Əla. Mən düzmü başa düşürəm. Burada həm kofe var, bəli, həm şərab var. Bəli. Amma yəqin günün eyni vaxtında yox. Yəni, istədiyiniz vaxtda ala bilərsiniz də, amma əsasən axşam vaxtları şərab olur təbii ki. Axşamlar şərab, gündüzlər kofe. Bəli. Amma biz şərab pullandı da. Hər şey pullandı. Dünyada pulsuz bir şey varmı üçün mən? Yoxdur da. Çox əla, çox əla. Mən bir anlığına özümü Google-un ofisində hiss edirəm. Çox sevindirici haldır ki, Azərbaycanda Azərbaycanlı sahibkar belə mükəmməl biznes yaradıbdır. Zaten məqsədimiz də olub. Yəni, çox sevinirik ki, sizə bu hissiyatı vermək istəyirik. Biz deyə belə deyik, təzə başlamışıq, amma əminik ki, çox yaxşı olacaq. Buyurun, gəlin kofemizi götürək, keçək biznesə. Bəli. Çox sağ olun, təşəkkürlər. Biz terasa da çıxaq. Hökmən baxmalıyıq terasa. Teras buranın bir xüsusi yeri var. Ofisin içində həyətdir. Bəli, normalda şəhərin içində teras tapmaq biraz çətindir. Çox çətindir. Bura düşünmək üçün, zaman keçirmək üçün, bəzi yoldaşlar siqaret çəkmək üçün buranı istifadə edə bilirlər. Biz İmran müəllim, sizin bizneslə tanış olduq.
bizim için çok maraqlı. Bizim tamaşaçılar biznes adamlardılar ve onlar için çok maraqlıdır. Ümumiyyətlə, belə bir biznesin arkasında maliyyə investisiyası koyulduqdan sonra bunun geriyə ROI deyək də, investisiyanın geriyə qaytarılma müddəti nə kimi düşünürsünüz? Buna baxır hansı istiqamətlərdən baxa. Birinci isə coworkingdir, ümumi çalışma yeri, masa kirayəsi deyək. Bu bir gəlir istiqamətidir. Daha sonra akselerasiya və investisiyalar var. Əgər təkcə masa kirayəsinə baxsanız, bir 4 il, 5 illik bir müddəti var. Təbii ki, uzun görünür. Amma bizim əsas hədəfimiz startaplar, investisiyalar və bu sahədə texnologiya startaplarını dəstəkləmək və onlara kömək etmək. Mən düz başa düşürəm. Siz burada mühit yaradırsınız. Bəli. İnovativ insanları bura toplamağa çalışırsınız. Bəli. Orada bir növ müəyyən gəlir əldə etməkdən yanaşı, imkanlar. Həm də startaplara investisiya qoyacaqsınız. Bəli, imkanlar yaranır və imkanlara dəstək göstəririk. Öz rəqibinizi necə görürsünüz? Hal-hazırda bir neçə rəqib istiqaməti var. Təbii ki, coworkerlər, başqa coworkinglər də var, amma bazar təzə olduğuna görə onlar o qədər rəqib deyirlər, dəstəkçidirlər, çünki bunu promote edirlər. Boş ofislərdir təbii ki, bir rəqibdir. Ofis kirayə verənlər bir rəqibdirlər. Coffee shoplar bir rəqibdirlər. Coffee shoplar belə sizin rəqibinizdir. Bəli, çünki çalışma məkanı üzrə biz rəqabəti. Bu bazar çalışma məkanı bazarıdır. Bu ofis bazarı deyil. Belə çıxır ki, coffee shoplar da özləri də bilmədən Bəli. Ofis icarəyə verilmiş funksiyalarını həyata keçirir. Bəli. Biz arzu edirik ki, çox tezliklə sizin yaratdığınız biznesdə çoxlu innovativ şirkətlər olsun. Bəli. Və bu şirkətlər sizin ana missiyanızı həyata keçirə bilsin. Təşəkkür edirəm, İlkin bəy. Bəli, əsas məqsədimiz odur ki, ağıllı insanları texnoloji bacarıqlı insanları bir araya gətirmək. Zaten Steve Jobs'un dediği kimi, ağıllı insanları bir araya gətir, onlar sənə nəyin doğru olduğunu deyəcəklər. Bizim məqsədimiz odur. Mənim sizə bir peşəkar olaraq sualım var, İlkin bəy. Sizcə bu qədər kiçik sahibkarlar, orta səviyyəli sahibkarlar var ölkəmizdə. Onların əsas axtardığı məkan nədir? Nələr axtarırlar bir məkanda? Ümumiyyətlə qeyd etmək istəyirəm ki, müasir marketingində, biznesində ana prinsip ondan ibarət ki, mənim müştərim kimdir? Bəli. Hamı ofisin müştərisi ola bilməz. Və bu nöqtəyə nəzərdən mən hesab edirəm ki, ideal sizin marketing kommunikasiyalarınız məhz innovativ adamların tapılmasına çıxılmalıdır. Siz bilməlisiniz ki, sizin əsas müştəriniz məhz innovativ düşüncəli, gənc sahibkar ruhlu insanlardırlar. Onları tapmalısınız, onları cəmləşdirməlisiniz. Ola bilər ki, ulduz insanları tapıb bura cəlb eləməlisiniz. O ulduz insana görə digər sahibkarlar da onun yanına gələcəklər. Bir növ mən hesab edirəm ki, bugün atdığımız addımlar doğru addımlardır və siz tezliklə ofis icarəsi biznesində yenilik yetmiş şirkət olacaqsınız. Çox təşəkkür edirəm pozitiv sözlərinizə. Ümid edirik ki, daha tez müddətdə bunu edəcəyik, xoş xəbərlərimizi eşidəcəyik. Çox sağ olun. Miqyasından, həcmindən, gördüyü fəaliyyətdən asılı olmayaraq, istənilən biznesin ən vacib, ən dəyərli nöqtəsi müştəridir. Bəs necə etmək lazımdır ki, əsasən də böhran dövrlərində bizim müştərilərimiz olsun? İstənilən biznesdə müştərini tapmaq üçün ilk öncə sahibkarın və ya iş adamının özünə verəcəyi sual bundan ibarət olmalıdır. Mənim müştərim kimdir? Bu heç də o demək deyil ki, siz hansısa bir məhsulu satırsınız və o məhsulu almaq istəyən istənilən insan sizin müştərinizdir. Ümumiyyətlə, hamının xoşuna gəlmək və yaxud hamının sevdiyi məhsulu təklif etmək istəyi biznesmen üçün sadəcə uçuruma gedən yoldur. Biznesmen ilk olaraq qəbul etməlidir ki, onun məhsulunu və ya onun xidmətini hamı bəyənə bilməz. Düzgün qurulmuş segmentasiya və ya başqa sözə desək, sənin müştərinin kim olduğunu təyin etmə biznesin ana istiqamətlərindən biridir. Məhz müştərini tapdıqdan sonra, məhz sənin xitab etdiyin kütləni təyin etdikdən sonra sənin biznes fəaliyyətin start verə bilər. Sən öz mağazanı, öz fabrikini, sən öz məhsulunu, öz xidmətini, sən öz ambalajını və s. məhz sənin özünü bəyəndirmək istədiyin müştəri istəklərinə uyğun istiqamətləndirməlisən. Dolayı yolla desək, sən mütləq başa düşməlisən ki, sənin müştərinin ehtiyacı nədən ibarətdir. Böhran dövründə bu öz aktuallığını daha da artırır. Çünki böhran dövründə onsuz da bazar daha balaca olur. Böhran dövründə istehlakçıların davranışları dəyişir. Baxın, diqqət edin, istehlakçıların davranışları dəyişir
Bu o demek değil ki, bazar balacalaşır. Bu həm də o demektir ki, istihlakçı fərqli davranış metodları göstərir. Və bu metodların başında o deyanır ki, sənin biznesin bu fərqli davranış metodlarına öz məhsulunu, öz xidmətini necə adaptasiya edə bilməkdir. Müştərini tapmağın birinci yolu, müştəri tapmağın ən əsas yolu müştəri kimi düşünə bilmə qabiliyyətidir. Müştəri biznesin şahıdır və hər bir biznesmen müştərisini tapmaq üçün ilk öncə onun müştərisinin kim olduğunu başa düşməlidir. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır və gələn həftə görüşərik.